Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Hacı Şahin Həsənli ilə bağlı paylaşım edib. Şeyxülislam sosial şəbəkə hesabında bu sözləri qeyd edib. Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının üzvü ilahiyatçı Hacı Şahin Həsənli haqqın dərgahına qovuşub. Yaxınlarına, sevənlərinə Allahdan səbir dilirik. Allah rəhmət eləsin. Ruhu şad olsun deyə Allahşükür Paşazadə vurğulayıb. Qeyd edək ki, Hacı Şahin Həsənli martın 2-si səhər saatlarında ürək tutmasından dünyasını dəyişib.